Hər vaxtınız xeyirli olsun. Xırdalanda Avpark yaşayış kompleksində 3 mərtəbəli apartman binanın birinci mərtəbəsində 35 kvadratdan ibarət mənzil satışa çıxıbdır. Onu qeyd edim ki, mənzilin artıq kupsası var. Yəni sənədlidir, notarial qaydada alqı-satqıya gediləcəkdir. Bura məhlizin biz hal-hazırda dəhlizindəyik. Göründüyü kimi dəhlizdə bax belə bir şkaf yığılıb. Yəni evdə görünən əşyaların hər biri qalacaqdır. Burada bir otaqdır. İnternet xətti də var. Bir daha qeyd edim ki, mənzilin kupsası var. Yəni buradakı bu apartmanda olan mənzillərin hər birinin kupsası var. Kondisioner üçün işıq xətti çəkilib, TV üçün işıq xətti çəkilibdir. Ev göründüyü kimi təmirlidir. Burada sağ tərəfdə də isə mətbəxi yerləşir. Yəni mətbəx studiya belə deyərdim. Mətbəx mebelləri, paltar yanı. Bunların hər biri soyuducusu, hər biri evdə qalır. Burada da kondisioner üçün də işıq xətti çəkilibdir. Ev birinci mərtəbədə yerləşir. Kupsalı mənzildir. O 35 kvadratdan ibarətdir belə, amma sənəddə deyilən 30 kvadratdır. Sənəddə 30 kvadrat göstərilib və bir də göstərəcəyim yer isə bax burası sonuncu bir yer. Hamam otağıdır ki, metal kafeli, aksarların da hər biri qoyulubdur. Evin başlanğıc qiyməti 59 min manat deyilir. Real alıcıya endirim olunacaqdır.